Geldim sadece bir kan analizi vermeye. Kan analizi ölçen tercihi ölçtüler 150-160. Sonra düştü 73-53'e. Sonra başladı tercihi oynamaya. Sonra yani bu neyse bir analiz var, hansı ki burada olunmur. Bu dəqiq göstərir. Aktivdir, aktiv deyil dedim. Mesela ona göre. Ancak orada öz həkimin Almanya'daki. Bir de onların tüm ben illerde orada muayene geçtiğim. Salamatlar, hər şey yaxşıdır. Hər cəhə frisən. Allah şəfa versin. Allah can sağlığı versin. Səni çox istəyirik. Özünə müqayyət ol. Mən sənə gəl edirəm, belə xəstə olmur. Gəlirsən, oturasın bir yerində. Səhərdən, axşamacan, qaçır.